Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov və onun erməni həmkarı Ara Ayvazyan Moskvada keçirilən danışıqlarda Qarabağla bağlı üçtərəfli bəyanatların icra olunmasının bütün aspektlərini müzakirə ediblər. Bu barədə Rusiya Xarici İşlər Nazirliyinin yaydığı məlumatda bildirilib. Rusiya, Azərbaycan və Ermənistan liderlərinin 9 noyabr 2020-ci il tarixli və 11 yanvar 2021-ci il tarixli üçtərəfli bəyanatlarının icra olunmasının bütün aspektləri ilə bağlı ətraflı müzakirə aparılıb. Hərbi əsirlərin mübadiləsi, humanitar yardım, baş nazirlərin müavinləri səviyyəsində üçtərəfli işçi qrupun xətti ilə regionda nəqliyyat əlaqələrinin bərpası məsələlərinə xüsusi vurğu edilib, deyə Rusiya Xarici İşlər Nazirliyinin məlumatında qeyd olunub. Qeyd edək ki, bundan əvvəl Rusiya Prezidenti Vladimir Putinlə Ermənistanın baş naziri Nikol Paşinyan arasında Qarabağla bağlı razılaşmaların icrası məsələsi müzakirə olunub. Politoloqlar qeyd edirlər ki, hər iki bəyanat Azərbaycanın diktəsi ilə imzalanıb və Ermənistanın Azərbaycanın qoyduğu şərtlərə əməl etməkdən başqa yolu yoxdur. Məhz Rusiya və Ermənistan rəsmiləri arasında müzakirələrin əsas mövzusu da bu olub. Həmin o maddələri yerinə yetirmək təbii ki, Paşinyanın borcudur. Biz onlara diktə eləyirik və eyni zamanda onlara əl uzadırıq. Kommunikasiya, nəqliyyat vasitələrinin açılması təbii ki, bütün ölkələrin maraqlarına cavab verir bu regionda. Azərbaycan, Ermənistan, Gürcüstan, Türkiyə, İran. Bəzi hallarda Ermənistandan təxribatçı bəyanatlar səslənir ki, bu ancaq Azərbaycanın xeyrinədir. Güya bu Meqri dəhlizi deyilən bir yol. Amma bu coğrafi xəritəni açıb baxsınlar, görsünlər. Onların yolları qısaldılır. Onlar deməli İranla, Türkiyə ilə, Rusiya ilə əlaqələrin daha səmərəli şəkildə istifadə olunmasına nail olurlar. Mən düşünürəm ki, həmin bu deməli Putinlə Paşinyan arasında telefon danışıqları bax bu məsələlərə həsr olunmuşdu. Və mən heç də şübhə etmirəm ki, Putin Paşinyana başa saldı ki, sən bunları icra etməyə məhkumsan. Sən bunu etməlisən. Xatırladaq ki, Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovla Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov arasında da telefon danışığı olub. Nazirlər Rusiya, Azərbaycan və Ermənistan liderlərinin imzaladığı 10 noyabr 2020-ci il bəyanatı və 11 yanvar 2021-ci il tarixli Moskva razılaşmasının həyata keçirilməsi ilə bağlı məsələləri müzakirə ediblər. Eyni mövzu Ceyhun Bayramovun ATƏT-in Minsk qrupunun həmsədrləri və ATƏT-in fəaliyyətdə olan sədrinin şəxsi nümayəndəsi ilə video konfrans formatında görüşündə də müzakirə olunub. Görüşdə həmçinin bölgədə dayanıqlı sülh və təhlükəsizliyin təmin edilməsi üçün etimadın bərpa olunması və əminamanlıq şəraitində birgə yaşayışın həyata keçirilməsinin vacibliyi vurğulanıb.